Abşeron rayon Məhəmmədi qəsəbəsində Kubcalı kombili 2 otaqlı həyət evi satışa çıxıb. Sol tərəfdən evin arxa hissəsinə və zirzəmi hissəsinə keçid mümkündür. Sənəd həm evin, həm torpağındır. Və gördüyünüz kimi də kombisi də quraşdırılıb. Qoşadaşdır, ətrafı yaşayışdır. Kommunal xətləri də var və daimidir. Dəhliz hissəsi. Solda yataq otağı, hamam və sanitar qovşaq ikisi birlikdə aksesuarlar quraşdırılıb. Mətbəx hissəsi və qonaq otağı. Qiymət 56 min manat, sənəd Kubca, yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Əlaqə nömrəmizdə səhifədə qeyd olunub. Kimə ehtiyac olarsa əlaqə saxlaya bilər. Qiyməti 56 min manat.